Divarları dirəklər saxlayır. Biri boşalsa faciə qaçılmazdı. Bu təhlükəli dirəklərin altından hər gün keçib xəstələrin müalicəsinə tələsən həkimlər isə həyatlarını riskə atmış olurlar. Başqa yolları yoxdur. Qazancları bu uçuq binada sərf etdikləri zəhmətdən çıxır. Bu uçmaq üzrə olan tikili Kürdəmirin Şilyan və Qarasu kəndlərinin ümumilikdə 10 mindən çox sakini üçün nəzərdə tutulan yeganə tibb məntəqəsidir. Ötən əsrin ikinci yarısında inşa olunub. 2006-cı ildə qəza səbəbindən tibb məntəqəsi yaxınlıqdakı yarım tikiliyə köçürülüb. 17 ildir ki, kənd həkimləri bu kiçik və yararsız binada əhaliyə xidmət göstərir. Bu bizim kənd xəstəxanasıdır. 10 ildən artıqdır biz onun bərpasını istəyirik. Bizə müəyyən vəsaitdən kömək eləyər, o binanı bərpa eləyə bilərik. Çox da ora vəsait lazımdır. Hər dəvzə, hər an uça bilər. Biz 11 min əhalinin, uşaqlarımızı, əhalimizi burada peyvənd edirik. Əhalimizi vaksinasiya edirik. Gələn xəstələrdə qorxudan girə bilmirlər içəri. Can qurtarmaq üçün çalışan həkimlər həm də öz canlarının hayındadır. İşlərinin hər dəqiqəsi təhlükədir. Çatlayan divarların uçması üçün bir balaca titrəyiş kifayət edir. 11 min əhalisi olan bir kənddir. 11 minə yaxın, 2 kənddən ibarətdir. Şilyan Qarasu. Çox çətin vəziyyətdir. Kürdəmir rayon mərkəzi xəstəxanasından bildirildi ki, sözü gedən məntəqənin durumu ilə bağlı aidiyyatı qurumlara məlumat verilib. Vəsaitin ayrılacağı təqdirdə məntəqə təmir edilərək sakinlərin istifadəsinə veriləcək. Vahid Fəxri, Lalə Əliyeva, Space Xəbər, Kürdəmir.